Hər birinizi kanalımda salamlayıram. Kanalıma hoş geldiniz. Bugün sizinle çok yumuşak, çok dadlı bulgur reseptini paylaşıram. Hazırlanması çok asan, dadı ise çok lezzetlidir. Başlayalım hazırlama kaydasına. Evvel yoğurma kabına 350 ml ilıqdan biraz içli su, üzerinden 60 gram kereyağı, 40 gram duru yağ, 100 gram şeker tozu, 100 gram xama, 1 çimdik tuz, 1 yemek kaşığı quru maya, 1 ədəd yumurta, 850 gram un əlavə edib yumuşak xəmir hazırlayıram. Hazır xəmirin üzerine örtüb 1 saat içli yerdə gözlədirəm. İçliyi üçün 250 gram kəsmiyin üzərinə 1 ədəd yumurta, 100 gram şeker tozu əlavə edib blenderdən keçirdirəm. Qeyd edim ki, içliyi öz zövqünüzə görə götürə bilərsiniz, cemdən də istifadə edə bilərsiniz. Xəmir hazır oldu. Süfrənin üzərinə boşaldıb 130 gramlıq gündələrə ayırıram. Kəsdiyim kündələri yumurlayıb taxtanın üzərinə yığıram. Kündələrin üzərini istiriklə örtüb 5 dəqiqə gözləyirəm. Sonra da süfrənin üzərində yayıb içərisinə hazırladığım kəsmikli içlikdən bir də zövqə görə qalubiqə meyvəsi yerləşdirdim. Onda deyim ki, qalubiqə meyvəsi yoxdursa, istənilən meyvədən istifadə edə bilərsiniz. Meyvəsiz də hazırlaya bilərsiniz. Yenə də çox dadlı alınar. Bütün xəmirləri eyni bu qayda ilə hazırlayıb, pergament kağızının üzərinə düzüb, üzərini istiriklə örtürəm. Sonra da 15 dəqiqə qədər gözlədirəm ki, xəmirlər özlərini tutsun. Xəmirlər yaxşı qabardı, üzərlərinə yumurta sarısı çəkirəm. Gözəl görünüş üçün üzərinə badam ləpəsi səpib, biraz da şəkər pudrası səpirəm. Badam ləpəsi ancaq zövqdən asılıdır, görünüş üçün əlavə edirəm. Etməyə də bilərsiniz. Əvvəlcədən 170 dərəcə qızdırdığım sobada 20 dəqiqə qədər bişirirəm. Bulkalar bişdi, hazır oldu. Bu şəkildə pambıq kimi yumuşaq bulkalar alındı. Üzərinə biraz da şəkər pudrası səpib. Kəsib içərisində sizlərə göstərmək istəyirəm. İnanılmaz dərəcədə çox yumuşaqdır. İnanın ki, sütlə hazırlanandan daha yumuşaq alındı. Bugünkü videom bu qədər. Əgər bəyəndinizsə, bəyən düyməsinə basmağı, kanalıma dəstək olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.